Xoş gəlibsiniz. Temur Çinlevi hardadır? Temur Çinlevi, bax o qol dalaşlarının üstlərində o birinci qabalıqda. Sağa dönür, ya? Bəli, orada sağa dönüşdünüz. Erməni postları hansıdır burada? Erməni postları, bax o meşənin içində yüksəklikdir. Salçandır, Süleyman Əkəndir, o şiştirlikdə çağır da odunu, çağır yer deyirlər, onun üst tərəfindədir. Yəni, bax bu tərəfdən, bu qələmçə istiqamətindən qaldı, bu bir tərəfindən də. Yəni onu kim təmiz bax beləcəniz. Hamısı bu təpənin arxası hamısı ermənilərdir. Və bizim postlar hardadır? Bizim postlar ağ ev deyilən. Ağ ev. Bax o ora bizim postu. Onunla üzbə surat olan o çaxır yolu deyilir dədə babadan. Onunla şitirlik. Ondan sonra burada Rus səngəridir. Ondan sonra hə burada erməninin ilə üzbə üzdür da bizim səngər. Bizim səngər dayanıb sonra ermənidir. Ermənin səngəri. Şey indi ora maşından çıxsa nətər olar? Orada o, yəni hər ehtimala qədər biraz ehtiyatlı olun, orada məsələn atıb vura bilərlər. Dünən sayı hesabı yox idi, bax, bax, bu dəqiqə sizə göstərə bilərəm, qırşalar nə gündədir? Qırşalar cırıq-cırıq. Xoşbəxtlikdən yenə bir dənə o körpə uşaqla, məsələn, o da Allahın yazığı gəldi ki, sürüşündən yaralanıb, qalan məsələn, şükür ki, cəmaatda heç bir şey yoxdur, sağ salamatçılıq tələrik. Sağ olsun kəndimizi, hamı bir nəfər kimi. Evindən heç kim çıxmayıb. O dünənki atışmanın qarşısında, qabağında bir adam da məsəl üçün burdan çıxmayıb. Bu müharibə başlanandan 92-dən bəri bizdə üstünlük olub ki, şey deyilmir. Yəni bu kəndə qəhrəman kənd adı vermək olar. Evdə nəsə səs-küy var. Nə məsələdir, baxdım ki, evə elə bir güllə dəyib, da snaryat dəyib. Snaryat partiyib. Düşmənin postu bu idi, o qabaqda. Gəl bu idi, bu idi. Şüşələri görürsən. Bu hissiyədək, bu duran parası durur şüşənin. Bax, oradır. Ramka da qarılıb budur. Bax, dağılıb, zırılıb. Ustan aşağı gelib. Bax, buran dağılıb belə. İçəridən də daha yaxşı görsənir. Bu, deşika gülləsidir? Bu, partlayıcıdır. Deyə bilmərəm, deşikadır. Agresti, hər nədirsə, yuxarıdan görürsən, o tavandadır, deyişik bax. Yəni, uşaq bax burada olur, uşaq burada əyilib belə, şüqəyə tökən vaxtı açılır. Uşaqın bu hissəsindən tutub biri, qalan da bax buralara buraya. Asqullar qapının başı nə, o tavanda deyişik. Hə, o da yuxarında deyişik. O pərdəni yandırıb. Pərdəni yandırıb. Bu atışma demək olar ki, 7-8 gündür deyirəm də, bax belə davam edilir. Ondan qabaq atışmalar olub, ta belə olmuyor. Bu erməni düşmənin belə postları uzaqlıqda olub, belə yaxında olmuyor. Pulamyotlar, bax belə pulamyotlardan atılmıyor. Atılıbsa da gəlib çatmıyor kəndə. O vaxtı, o 92-93-cü illərdə elə bir tankdan, topdan, qıratdan, bax belə şeylərdən atılırdı. Kənddən keçirdi. Uzaq məsələdən atılırdı. Yox, kənddən keçmirdi. Kəndin bir hissəsini tutur da, elə bir ki, İndi biz bilirdik, da indi burada yaşayırıq, bilirdik ki, məsələn, bu hissəyi tutmur. Burada gizlənirdik, məsələn, gedirdik. Bu hissələri tuturdu, o aranın adamları da gəlib bu dalda hissələrdə gizlənirdilər. Amma indi ucu yaxın məsafədə yatırıb qurublar postu, ucu kəndin elə bir toskası yoxdur ki, onu güllə tutmayın. İndi bomba partlayanda bazım qorxdu, mənə su istəyirdi. Su gətməyə gedəndə, yəni bomba partlayanda qalpəs gəldi, anəyə deşdi, tizəldim. Dən onda da boynun arxasına girdi. Sonra əyləndən sonra belə mətbəxtdən çıxdım. Mamam tez çay apardı. Uşaq gəldi, dərmanladı, sardı. Sardı sonra sabahsı gün həkimə getdi. Həkimdə də yenə binti açdılar, dərman tökdülər, sardılar. Sonra orada izahat verdik. Orada nətər olub, hadisə nətər olub, izahat verdik, sonra baş prokurora getdik. Orada danışdıqlar, gəldik, orada əldə zad yazdıq, qulluq çəkdik, həm sonra oradan da gəldik. Qorxdun yoxsa nətər? Partlandı, hə, qorxdun. Qorxdun da tez başımı aşağı aydım. Tez-tez olur orada elə? Nətər? Yəni tez-tez atırlar siz tərəfə? Hə, tez-tez. Hər gün atırlar. Sən məktəbə gedirsən? Hə, beşə keçdim.
Sizin məktəbiniz nətərdir? Orada ermənilər görür sizin məktəbi? Hə. Biraz dikələ bilərsən boynuna baxaq. Qəlpə içərdədir, belə qırmızı. Qəlpə içərdədir. Qəlpə qırmızı. Sinirqada içərdədir, həkimə götürmədir.